Energetika naziri Pərviz Şahbazov ABŞ prezidentinin xüsusi məsələlər üzrə köməkçisi, Milli Təhlükəsizlik Şurasının İqlim və Enerji üzrə baş direktoru Sara Ladislavla görüşdə Cənub Qaz Dəhlizinin inkişafını müzakirə edib. Bu barədə Energetika naziri Pərviz Şahbazov X sosial şəbəkəsindəki hesabında paylaşım edib. Ağ evdə ABŞ prezidentinin xüsusi məsələlər üzrə köməkçisi, Milli Təhlükəsizlik Şurasının İqlim və Enerji üzrə baş direktoru Sara Ladislavla görüşdə Cənub Qaz Dəhlizinin inkişafı, Avropaya qaz tədarükünün artırılması, yaşıl enerji ixracı, metan emissiyalarının azaldılmasını müzakirə etdik. Paylaşımda qeyd olunub.